Salam hörmətli izləyicilər. Bugün sizinlə növbəti uğurlu nəticəni paylaşmaq istəyirdim. Pasientimiz Kəmalə xanım bizə müraciət etdi. Dişlərinin çəkilib implantlarının yerləşdirilməsi həyata keçirildi. Hal-hazırda dişlərinin düzəltmə mərhələsindəyik və istərdim təəssüratlarını sizinlə paylaşsın. Mən Əliyeva Kəmalə, 60 yaşım var. Dişlərim çox xarab idi, hamısı çürümüşdü. Müraciət etdim Rauf həkimə, çox sağ olsun. İmplant elədi. Nəticədən də çox razıyam. Hamıya da tövsiyə edirəm, Rauf həkimə müraciət etsin.